Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Afaq Bəşir qızı uzun fasilədən sonra efirə çıxıb. Yeni Sabah az xəbər verir ki, aktrisa Elgizlə İzlə proqramında qonaq olub. Bir müddət əvvəl səhhətində ciddi problem olduğu deyilən Bəşir qızı özünü yaxşı hiss etdiyini bildirib. Günü-gündən yaxşılaşıram. Bunu 5-6 ay bilmək mümkündür. Mənim xəstəliyim çox dərinə getmişdi. Onun tam sağalması yox, biraz direk olması mümkündür. Səhər açılanda həkimdəyəm, axşam evə gəlirəm deyə aktrisa bildirib.